الاتصال على صفتين. Sonraki məsələ qüsl almaq. Qüsl almaq iki yerə bölünür. Sifa kamila müstəhəbbə iqtisalın Nəbi s.ə.v. Birincisi, müstəhəb olan formasıdır. Adı ki, kamil qüsl deyilir. Rasulullah s.ə.v.in aldığı qüsldür. Yaxsəl əl-fərcəyin əvvələn, əl-qubul əd-dubur. Və bunun alma şəkli belədir ki, birinci, övrət yerini yiyir, ön və arxa hissəni yiyir. Yənvi bi qalbi. Və qalbi ilə niyyət edir. Yusəmmi, yəqul bismillah. Bismillah deyərək. Yaxsəl əl-kəffəyin. İlk öncə iki əlini yiyir, biləklərə qədər. Yətəməzmədə istənşiq, istənfir. Sonra ağza, burnuna su alır və ağza, burnuna suyu çıxardır. Yaxsəl əl-vəc. Sonra üzünü tam bir şəkildə yuyur. Yaxsəl əl-yədəl yumna. Sonra sağ qolunu dirsəyə qədər yuyur. Məl mərfəqəyin, thumma yusra məl mərfəqəyin. Sonra sol qolunu dirsəkdə daxil olmaqla yuyur. Thumma yaxsəl əl-rəsi rəvvəy bilmə məl əzunəyin. Sonra başını yuyur, tam başını saçın dibinə su çatdırmaq şəkildə. Sonra qulaqların su daxil edir. Thumma yaxsəl əl-şiqqəl əymən kamilə. Sonra sağ tərəfini, yuxarıdan aşağıya qədər sağ tərəfini yuyur. Thumma yaxsəl əl-şiqqəl əysər kamilə. Sonra sol tərəfini, yuxarıdan aşağıya tərəf kamil şəkildə yuyur. Thumma yaxsəl əl-rəcəl əl-yumnə, thumma rəcəl əl-yusrə. Sonra sağ ayağını yuyur, sonra isə sol ayağını yuyur. Əl-sifə-səniyə. İkinci forması isə sifə-səhlə. Daha asandı və müxtəsərdir. Nəam. Yənvi bi qalbi. Qalbi ilə niyyət edir. Yusəmmi, yəqul bismillah. Bismillah deyir. Yuammim cəmi'əl bədən bilmə və mə təhtəş şüurəl xəfifə vəl kəthifə. Sonra bədənin bütün yerlərinə tərtibat olmadan su daxil edir. Hətta saçın arasına belə istəyir, qalın saç olsun, istəyir, nazik saç olsun, su daxil edir. Məl-məzmədə vəl istinşaq vəl istintar. Və ağza, burnuna da su daxil etmək şərti ilə bunu yerinə yetirir. Thümmə yədhəb bə'di hədi və salli və Allahu əlim. Bundan sonra gedib namaz qılır. Düzünü Allah bilir.